Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala eşrefil enbiya ve murselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Emma ba'd. Deməli bu gün Allah'ın Eş-Şakur ve Eş-Şakir ismi hakkında danışacağım. Deməli Eş-Şukur lügəti mənada ehsan edənə yaxşılığına görə tərif deyib sənə etməkdir. Ehsan edənə yaxşılığına görə tərif deyib sənə etməkdir. Məsələn, deyəndə ki, raculun şəkur, yəni şükür edən kişi, yəni çox şükür edən insan. Aydındır. Necə ki, Allah təbarəkə və təalə buyurur, İnnəhu kənə abdən şəkura. O, şükür edən qullardan idi. Və biri sual versə ki, şükürlə həmdin fərqi nədir? Yəni, daim soruşurlar bunu. Və şükürlə həmdin fərqi, yəni bu barədə, müxtəlif fərqlə zikr ediblər. Hətta bəzi alimlər deyiblər ki, bunların arasında heç bir fərq yoxdur. Yəni, ikisi də eyni mənadadır. Və bunu deyənlərdən biri İbn-i Cərir Ət-Tabari Rahimullahdır. Və bəzi alimlər isə deyiblər ki, xeyr, yəni bunların arasında fərq var. Və fərqləri bir neçə cür izah ediblər. Məsələn, o izahlardan deyiblər ki, Ənəl həmdə yaxdasu billisən bixiləfi şükür. Məsələn, deyiblər ki, həmd şükürün əksi olaraq yalnız dillə olur. Şükür isə həm dillə, həm qəlblə və həm də bədən üzvləri ilə olur. Aydındır? Və məsələn, sonra deyiblər ki, həmd neymətin müqabilində və ya neymətsiz də olur. Fikir verin, həmd neymətin müqabilində və ya neymətsiz də olur. Amma şükür yalnız neymətin müqabilində olur. Aydındır? Və hətta İbn-i Kəsir Rahimahullah İbn-i Cərir Ət-Tabarinin sözünü gətirərkən belə deyir. Və hədə ləzi iddiahu İbn-i Cərir fihi nazar. İbn-i Cəririn iddia etdiyi sözdə problem var. İbn-i Kəsir deyir, rahimahullah. Və İbn-i Cərir nə deyirdi? Və yuxarıda qeyd etdi ki, İbn-i Cərir Ət-Tabari rahimahullah deyir ki, həmdlə şükürün arasında fərq yoxdur. Və İbn-i Kəsir demək istəyir ki, bunların arasında fərq var. Və rahimahullah buyurur ki, həmd məhmud olana ləzim və mütəaddi sifətlərinə dillə sənə etməkdir. Şükür isə yalnız mütəaddiyə olur. Qəlblə olur, dillə olur və bədən üzvləri ilə. Aydındır? Və bu ləzim və mütəaddi, yəni bu barədə inşallah yəni münasib olsa bir vaxt danışarıq. Yəni indi məqam olmadığı üçün yəni bunları açıqlamıram. Aydındır? Və inşallah yəni dərslərin birində Allahın izni ilə yəni münasib olsa bu iki söz haqqında danışarıq. Deməli, buyurur ki, rahimahullah, həmd məhmud olana ləzim və mütəaddi sifətlərini dillə sənə etməkdir. Şükür isə yalnız mütəaddiyə olur. Qəlblə olur, dillə olur və bədən üzvləri ilə. Deməli, bununla da bilinir ki, həmd ümumidir, qardaşlar. Həmd ümumidir. Ona görə ki, neyməti və digərlərini əhatə edir. Bir tərəfdən isə xüsusidir. Ona görə ki, yalnız dillə olur. Aydındır, yəni bir etibarən ümumidir və bir etibarən xüsusidir. Amma şükür tam əksidir bunun. Yəni, o mənada ki, şükür neymətə görədir. Şükür neymətin müqabilindədir. Yeri isə həm dildir, həm də digərləri. Və qəlb və bədən üzvləri. Yəni, bu ikisi arasında ümum və xüsus var. Yəni, ümum və xüsus söhbətləri var. Aydındır. Yəni, bu barədə müxtəlif görüşlər var, mən necə qeyd etdim. Lakin xülasa qeyd edim ki, və mənə gəlib çatana görə səhih olan budur ki, şükür həm dillə olur, həm qəlblə olur və həm də bədən üzvləri ilə. Və yalnız neymətin müqabilində olur. Aydındır. Həmd isə yalnız dillə olur və neymətin və digər, yəni neyməti olur və bəzən nemətə, yəni olmayanda da olur. Aydındır? Həmd. Yəni bu bunların arasında olan fərqdir. Allahın bu ismi Quranda 4 dəfə zikr olunub. Yəni Əş-Şəkur 4 dəfə zikr olunub. Amma Əş-Şəkir, yəni əliflə 2 dəfə zikr olunub cəmisi. Məsələn, Əş-Şəkur isminə ayələr, məsələn Allah təbarak və təala buyurur Fatir surəsinin 34-cü ayəsində İnna rabbana ləğafurun şəkur. Şura 23-də buyurur: "Və men yaqtarif hasenatan
nezid lehu fîhe husnen innallâhe gafûrun şakur. Ve hemsin Tağabun suresinde buyurur Allah tebâraka ve teâlâ, in tuqridullâhe qardan hasenen yudâifhu lekum ve yaghfir lekum vallâhu şakurun halim. Şiir ediyoruz. Vallahu şakurun halim. Ve hemsinin Eşşakir ismi. Eşşakir qeyd etdi ki, cəmisi iki dəfə zikr olunub. Bəqara suresinde buyurur Allah tebaraka ve teala, وَمَنْ تَتَوَّعَ خَيْرًا فَاِنَّ اللّٰهَ شَاكِرٌ عَلِيمٌ. Fikirlerdir, şakir, alim. Nisa suresinin 147. ayetinde buyurur Allah tebaraka ve teala, مَا يَفْعَلُ اللّٰهُ بِعَذَابِكُمْ اِنْ شَكَرْتُمْ وَآمَنْتُمْ وَكَانَ اللّٰهُ شَاكِرًا عَلِيمًا. Baxın, və kənəllahu şakiran alima. Deməli, bu ayələr dəlalət edir ki, bu iki isim Allah təbaraka və təalənin isimlərindəndir. O ki, qaldı Allah haqqında bu iki ismin mənasına. Qatada rahimahullah Fatir surəsində keçən İnnehu ğafurun şakur ayəsinin təfsirində buyurur ki, rahimahullah, o, yəni Allah günahları bağışlayandır. Və onların etdikləri, yəni insanların etdikləri yaxşı əməllərə görə şəkurdur. Və həmçinin buyurur ki, rahimahullah, Allah Taala şəkurdur. Yəni, qulların etdikləri yaxşı əməlləri qat-qat artırandır. Yəni, şəkur budur. Aydındır. Və həmçinin Xattabi rahimahullah buyurur ki, o, yəni Allah az itaətdə şükür edir və onlara görə çoxlu savablar verir. Bol-bol nemətlər verir. Və həmçin Beyhaqi rahimahullah buyurur ki, az və cüzi olan itaətə çoxlu savab verəndir. Fikir verir mənaya, az və cüzi olan itaətə çoxlu savab verəndir. Və İbn-i Qeyyim rahimahullah Nuniyə şiirində buyurur ki, Əşşəkur isminin mənasını açıqlayır və buyurur ki, وَهُوَ الشَّكُور فَلَنْ يُضَيِّعْ سَعْيَهُمْ لَكِنْ يُضَعِفُ بِلَا هُزْبًا. O şəkurdur, insanların səylərini zay etmir. Yəni Allah Taala şəkurdur. İnsanların etdiklərini zay etmir və əksinə hesabsız savabları artırandır. Aydındır? Yəni Allah Subhanahu ve Taala şəkurdur. Yəni qulları az əməl edir, lakin Allah Taala şəkurdur. Yəni onlara qat-qat savablar yazır. Və Şeyx Sadi rahimehullah buyurur ki, az əmələ şükür edəndir. Çox günahları bağışlayandır və hesabsız ixlaslı olanların əməllərini artırandır. Aydındır? Yəni onu xatırlayanı o da xatırlayır. Yəni əgər kim Allahı xatırlayarsa, Allah da onu xatırlayır. Əgər qulu ona tərəf hər hansı bir əməllə yaxınlaşarsa, Allah da onlara daha çox yaxınlaşar. Və bu Şeyx İbn Sa'dinin rahim olan sözü idi və xülasə bu Allahın iki isminin mənasıdır. Yəni yuxarıda qeyd etdiklərim və Allahdan istəyirəm ki, işlənənlər üçün faydalı etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi اجمعين.